Azərbaycanda koronavirusa yoluxma sayı artan dinamika ilə davam edir. Operativ qərargah bildirir ki, son sutkada ölkəmizdə yoluxma sayı 518 nəfər təşkil edib. 457 nəfər müxtəlif xəstəxanalarda ciddi rejimdə müalicə olunaraq evə buraxılıb. Ən əsası, son sutkada koronavirusdan ölüm faktı qeydə alınmayıb. Məlumat üçün xatırladaq ki, dünən yoluxma sayı 420 nəfər təşkil edirdi. Hazırda 3217 aktiv xəstə var. Gün ərzində 3553 nəfər koronavirusa yoluxub-yoluxmadığını öyrənmək üçün test nümunəsi verib. Operativ qərargah bir daha vətəndaşları koronavirusa mübarizədə diqqətli olmağı çağırır. Əks təqdirdə sərt karantin qaydalarının tətbiqi qaçılmazdır.